Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizlər üçün Binə qəsəbəsində İmam Həsən Məscid küçəsində əsas yola yaxın olan bir ərazidə dəyərli izləyicilərimiz, geniş bir abad məhəllədə, birbaşa əsas yola baxan bir yerdə dəyərli izləyicilərimiz, gördüyünüz kimi evimizin çöl görünüşüdür, həyət yanı sahəsidir. 3 dənə maşın rahatlıqla həyətimizə yerləşə bilər dəyərli izləyicilərimiz. Evimizdə dövlət suyu, qazı, işığı, internetinə qədər mövcuddur. Burada belə bir güləşmək üçün olan yerimizi, podvalının bütün otaqlarının altına keçid var. Evimizin soluna da, arxasına da keçid var dəyərli izləyicilərimiz. Daxil olduqda bizi belə bir gözəl dəhliz qarşılayır bu formada. Gördüyünüz kimi sağda belə bir qonaq otağı qarşılayır bizi. Twistentimizə qədər qoyulu, lüstrumuza qədər var, spotlar, gizli işıqlar. Çox gözəl bir dizayn verilib evimizə. Solda da belə bir mətbəx qarşılayır bizi. Gördüyünüz kimi burada bir geniş yataq otağımız. Burada ikinci bir geniş yataq otağımız və sanzer hamamımız. Dəyərli izləyicilərimiz, evimizin qiyməti 56 min manata satışa çıxır. Real alıcı gözəl bir endirimimiz olacaq. Ətraflı məlumat üçün əlaqə saxlayarsınız inşallah.